Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Şərur rayon sakini Kazım Qurbanov, Naxçıvan Ali Məclis sədri Vasif Talıbova şikayət telegramı göndərdikdən dərhal sonra polisə çağırılıb. O, əmlakının qanunsuz sökülməsindən şikayət edib. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə Kazım Qurbanov özü məlumat verib. Dügəndə kəndindən olan Qurbanov əmlakının sökülməsi ilə bağlı bir müddət öncə gündəlik Naxçıvana müraciət etmişdi. O bildirirdi ki, 30 il əvvəl tikilmiş qanuni sənədləşdirilmiş evinin divarı və hasarının bir hissəsi məhkəmə qərarı olmadan sökülüb. Şikayətçinin sözlərinə görə Şərur rayon polis şöbəsində onu rəis və prokurorluq işçiləri bir saata yaxın dindiriblər. Üzləşdiyim qanunsuzluğun aradan qaldırılması xahişi ilə avqustun 15-də Vasif Talıbova telegram vurdum. Üstündən bir saat keçməmiş, sahə müvəkkili zəng vurdu ki, izahat üçün polisə gəlməliyəm. Rəsmi çağırış tələb etsəm də məhəl qoymadılar. Dedi ki, ya şöbəyə getməliyəm, ya da mənim üçün çox pis olacaq. Məcbur qalıb polis şöbəsinə getdim. Ali Məclisə niyə telegram vurduğumu soruşdular. Mənə dedilər ki, problemi ictimailəşdirməyim, mətbuata açıqlama verməyim nə mənim üçün, nə də Naxçıvan üçün yaxşıdır. Mən isə haqqımı tələb etdiyimi bildirdim. Aramızda mübahisə yarandı. Sonda dedilər ki, get, gəlib maraqlanacaq. Mənimlə təhdidlə danışdılar. Kazım Qurbanov deyir ki, haqqını Naxçıvanda bərpa edə bilməsə, Bakıda prezident aparatının qarşısında etiraz aksiyası keçirəcək. Naxçıvan Muxtar Respublikası Mərkəzi Xəstəxanasında müalicə alan xəstələrə çarpayların 80 manata satıldığı bildirilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə sakinlər şikayət edib. Sədərək rayon sakini Şükür Cavadov bildirir ki, bu yaxınlarda həmin xəstəxanada əməliyyat olunub. Həkimlər sağalana kimi onun xəstəxanada qalmalı olduğunu bildirsələr də, hazırda palatalarda yer olmadığını qeyd ediblər. Dedilər, yerimiz yoxdur. Ancaq 80 manat versən, ayrıca otaqda çarpayı düzəldə bilərik. Məcbur qalıb dedikləri pulu verdi. Mənə dərhal yer tapıldı. Sığortam ola-ola əməliyyata da məndən 350 manat rüşvət almışdılar, deyə o əlavə edib. Culfa rayonundan olan digər şikayətçi Teymur Vəliyev də çarpayı üçün pul ödədiyini bildirir. Kör bağırsağımdan əməliyyat olunmuşdum. Sığortam olsa da həkimlər məndən 300 manat rüşvət aldı. Lakin sağalana kimi xəstəxanada qalmaq ondan da baha başa gəldi. Dedilər, yer yoxdur. Ancaq 80 manat versən, təkədamlıq palatada saxlaya bilərik. 5 gün xəstəxanada yatdım. Demək olar ki, hər dəfə növbə əvəzlənəndə sarğını dəyişən, iynə vuran tibb bacısına palatanı silib süpürənə hörmət eləməli olurdum. Bir əməliyyat üçün ümumilikdə 800 manat xərcim çıxdı, deyə vətəndaş vurğuluyor. Məsələyə münasibət öyrənmək üçün Naxçıvan rayon mərkəzi xəstəxanası ilə əlaqə saxladıq. Xəstəxananın adının çəkilməsini istəməyən işçisi şikayətlərin əsassız olduğunu bildirdi. İctimailəşdirildikdən sonra tənqidi çıxışlarına görə psixoloji dispanserə salınan dindar Qulam Hüseyn Məmmədov evə buraxılıb. Bu haqda onun qohumları məlumat verib. Qohumlarının sözlərinə görə ona tapşırıq verilib ki, bir daha mətbuata şikayət etməsin. Qulam Hüseyni avqustun 14-də evə buraxdılar. Bizim üçün gözlənilməz oldu. Çünki demişdilər ki, ən az 2 ay orada qalacaq. Məsələ ictimailəşdirildikdən sonra ələyağa düşdülər. Tez-tez maraqlanmağa başladılar. Onu xəstəxanada türmə şəraitində saxlayırdılar. Azadlığa buraxılmasında mətbuatın böyük rolu oldu. Yoxsa kim bilir başına nə iş gələcəkdi. Özünə tapşırıblar ki, heç bir açıqlama verməsin. Onun heç bir xəstəliyi olmayıb. Tənqidi çıxışlarına görə başına bu oyunu açıblar, deyə qohumları bildirib. Qeyd edək ki, Babək rayon Nehrəm qəsəbə sakini Qulam Hüseyn Məmmədov avqustun əvvəllərində Naxçıvan psixi xəstəliklər dispanserinə yatırılıb. O, öncə işlədiyi məscidin önündə Babək rayon polis idarəsinə aparılıb. İki gün polis idarəsində saxlanıldıqdan sonra isə psixoloji dispanserə yerləşdirilib. Qulam Hüseyn Məmmədov saxlanılmadan öncə məmurları tənqid etdiyi üçün ölümlə hədələndiyini bildirmişdi. O, sədəqə şəklində toplanan pulların yüksək vəzifəli məmurlar tərəfindən mənimsənildiyini, işçilərin maaşlarının kəsildiyini iddia edirdi. Onun məhz bu tənqidlərə görə psixoloji dispanserə salındığı bildirilir. Naxçıvan Muxtar Respublikası Dövlət Statistika Komitəsinin məlumatına görə Naxçıvanda əhalinin sayı yeni artıb. Məlumatda bildirilir ki, 2022-ci il 1 iyul tarixinə əhali sayı 1 il öncəyə nisbətdə 1827 nəfər artıb. Yeni rəqəmlərə görə Muxtar Respublikada 464.136 nəfər yaşayır. Bir çox hüquq müdafiəçilər və ekspertlər isə Naxçıvanda əhali sayının şişirdildiyini bildirirlər. Onların fikrincə, işsizlik, insan haqları pozuntusu, sərt rejim və digər səbəblərdən əhalinin yarıdan çoxu Naxçıvanı tərk edib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 21-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 35-38 dərəcə, Bakıda gecə 23-25, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 35-40 dərəcə, dağlarda gecə 15-20, gündüz 24-29 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.